kimsə deyə bilər ki, o müstəqillik dövründə boşluğa düşüb çox tanınanlar var, amma boşluq deyildi. Əslində, məsəl üçün, Faiq Ağayev var, Zülfiyyə Xanbabayeva var, Brilliant Dadaşovadır, Aygün Kazımovadır, daha sonra Röyə gəldi. Yəni, bunların oxuduqları bugünkü gün, yəni, əsl Azərbaycan estradasıdır. Yəni ki, bunların oxuduğu pop da var içində, nə bilim, nə, yəni ki, yəni, amma indi oxuyanlar, mən məsəl üçün öz repertuarımı çox bəyənirəm, amma yenə qatıram o 90%-ə. Nəyə görə qatıram 90%-ə? Çünki bugünkü gün biz yalnız el şənlikləri, toylar üçün, korporativ gecələr üçün, doğum günləri üçün. Çünki bizim başqa yerdən qazanç yerimiz yoxdur. Bizə konsert edib kimsə qazanç verməyəcək. Ona görə indiki gələn o qızlar ki var, hamı qınıyır, hamı qısqançlıq gözü ilə baxır. Onlar çox ağıllı iş görürlər. Çox ağıllı iş görürlər. Çünki onlar da çox gözəl bilir ki, müəyyən bir neçə ildən sonra onlar olmayacaq. Olmayacaq və qazandıqlarını onlar yığmalıdırlar. Çox düzgün də yerə strategiyaları çox düzgündür. Məsəl üçün, bizim köhnə 70 yaşı civarında olan müğənnilərimiz ki var, hansına baxarsan bir iki otaqlı evdə qalıblar, heç nə də yoxdur, yeməyi çörəklər də yoxdur. Mən məzəzi mənada deyirəm, amma indiki bu qızlar ki var, onlar çox düzgün yol tutublar və çox düzgün də eləyirlər. Toya gedirəm mən, toya, düzdür. Toya mən getdim, toyda mənim qonağımı əyləndirəcək adam lazımdır. İstər aparıcılıqda, istər musiqidə. Hə, indi aparıcılar da var, bəzi aparıcılar da var. Çıxır mikrofonu, alır əlinə, başlayır zay-zay danışmağa. Sən bu cəmat pul verib gətirib ki, sən bunları əyləndirəsən. Sən bunların o problemlərdən çıxan qonaqlar var, iş stresindən çıxan qonaqlar var. Ömründə bir dəfə toy eləyən insan var ki, mən toy eləyirəm, sən bunlara xoş əyləndirəcək. Başa düşək, mən şehirlər də var, mən şehir məsəl üçün demirəm, məndən çox şehir biləm var. Mən şehir demirəm, bilsən nəyə görə? Şehirlərin hamısında, bədii qirayətdə aqsaqqallara bir tövsiyə var, aqsaqqallardan gənclərə bir tövsiyə var. Aqsaqqallardan gəncə tövsiyə deyir, öyt verir şehirində, amma gözü gəncin əlindədir ki, görüm cibinə çıxardıb buna bir yüzlük verəcəkmi? Öyt kilsin, sən də bunun nəyinə ağıl verirsən ki? Ona görə də xoş sözlər, təmtəraqlı sözlər, bəylə, gəlinə, gözəlcə, qonaqları xoş sözlərdir, insanların ruhuna oxşamaq lazımdır. Bu qədər. Yaxşı dedim. Qəşək dedin. Sən üçün ulduz kimdir bu dəqiqə? Mənim üçün ulduz. Düzünü deyək. Bu dəqiqə oturub orada. Kim? Bu Elnarə. Mənim ulduzumdur. Günəşimdir. Müğənnilərdən söhbət gedir. Hə, müğənnilərdən söhbət gedir. Əsıl ulduz. Həyatı yaşayır. Mən deyirəm, birinin adını deyərəm, o birisi inciyər. Yox, deyir, niyə sən söz... Ona görə. Bax, mənim üçün əsl yarq ulduz bugünkü gün. Parıldayan. Parıldayan. Aygün Kazımovadır. Amma Aygün Kazımovanın, məsəl üçün, xasiyyəti xarakterinə görə, məsələn, bir az bilsiz... Xarakterliyi isə, xasiyyəti isə? Yox, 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 mən tamaşaçılarda deyirəm. Hansısa bir hissə ola bilsin ki, sevməsin. Amma Aygün Kazımova ulduzdur. O ulduz doğularaq gəlib. Bir də röyadır. Yəni, ulduz həyatı yaşayan ulduzlardan gedir. Hamısın bildiyi. Mənim də, sənim də bildiyin. Amma burada bir dənə bir məsələ var. Aygün Kazımova elədiyi inqilabı heç kim eləməyib ki, o ölənə qədər ulduz olacaqdır. Allah gecindən versin. Röya isə Azərbaycan musiqisi üçün, estradası üçün bir tapıntıdır. Bilsiniz nəyə görə tapıntıdır? Səsi, sənəti, onu hamısını qoyuram qırağa. Zeynəb Xanlarovadan sonra ikinci adamdır. Düzdür, Zeynəb Xanlarovanın bugünkü gün o belə yerdə, yurtda sədələklər vurmaq istədi. Zeynəb Xanlarovadan ikinci bir insandır ki, Azərbaycanın 99%-i sevir. Adamı sevməyən adamı bir dənə adam çıxardın qabağıma desin, mən röyanı sevmirəm. Milyonda 3-4 nəfərdir. Bu, bilirsiniz bu nə deməkdir? Bu, heç bir ölkədə Bu, heç bir ölkədə, nə Rusiyasında, nə Türkiyəsində, nə bilim Antarktidasında elə bir sənət adamı yoxdur ki, röya kimi sevməm, röyadan heç nəyə masulu deyil və ki, ümumiyyətlə, heç nə vaxt axırın səfər görmüşəm və nə vaxt görəcəm, Allah bilir. Hə, heç mənə adiyyatı da yoxdur. Nə də heç bir ziyanı dəyməsin, xeyri dəyəsi də deyil. Mən amma Allah var göydə. Düzgünlüyün tərəfində. Hə, Allah var göydə. Aydındır. Vüsal qardaş, orada tələbat hansı müğənnilərədir? Moskvada, Rusiyada tez-tez biz Vəfa Şərifovanı görürük, nəfəsi görürük, Ülviya Namazovadır. Onlar demək, bütün toylar
onların əlindədir. Olar. Vayaq qardaşın dediyi. Hə, düz dedi Sərxan. Amma Sərxan, siz Sərxandan soruşanda ulduz kimdir sənin üçün? Mən elədim deyəcək, elə özüməm. Çünki mən sənə baxa-baxa öyrənmişəm. Ha, yox, indi mən ulduz mənim ulduzum. İndi onun da ulduzu başqası olar. Onda mən deyim, mənim üçün ulduz Sərxandır. Sərxan dəstəyi çox olub ona. Yaxşı ki, puldatdı. Olub, olub. Yox, Sərxan dəstəyi nədir? Sərxan dəstəyi... Orada bax, Sərxan bundan əlavə bir iki nəfər də gənc var. Kömək edirsiniz. Yox, ey, nə, göstərəcəm. Yox, iki nəfər də gənc var, toylara gedirlər. Toyları bol olsun, işləri uğurlu olsun. Ancaq baxırsan ki, bilirsən, o çox bilmişlik var, ha. Elə bir mənə doğ gəlir. Sənə elə siqələrəm ki, yəni ki, doğunu unudarsan. Yəni, amma bunda onu görmədim. Yəni, mənim dəstəyim nə olacaq ki, mən ona toy verəsi deyiləm.